Salam əziz izləyicilər. Bugün mən sizə vinil barəsində danışmaq istəyirəm. Bugünkü gündəmdə çox bir aktual bir temadır. Vinillər nədir ümumiyyətcə? Vinillər yəni minimal invaziv, yəni minimal dişə xətə yetirməklə dişin formasını və rəngini tamamilə istədiyimiz kimi əldə etmək üçün vasitədir. Vinillərdə biz dişlərə demək olar ki, xətə yetirmirik. Yəni dişlər mina qatı çərçivəsində yonulur və qalınlığı hardasa 0,3-1 mm qədər olur. Yəni dişlərin rəngindən asılı olaraq, yəni rəng əgər çox açılırsa, o zaman biraz daha çox götürülür diş toxumasından. Və dişlərə heç bir müalicə, sinir çıxartmaq ehtiyac olmur. Eyni zamanda biz əyri olmuş forma və yaxud da qısalmış dişləri, yilmiş dişlərin təzədən formasını bərpa edə bilirik. Vinillər düzələndə hər bir pasientə individual podkod yanaşma var. Çünki dişlərin forması müxtəlifdir. Rəngi hər bir pasient istəyərək öz istədiyi rəngə uyğun eləyirik. Vinillərin fiksasiyasının barəsində istəyirəm biraz dayanım. Çox insanlar deyir ki, vinillər tökülür, düşür, yəni o dayanmır dişin üzərində. O yanlış bir informasiyadır. Əgər düzgün iş görülübsə, düzgün dişi yonulubsa, o heç vaxt vinillər qopmur. Hətta mən öz pasientlərimə tövsiyə edirəm ki, siz onu almanı işləyə bilərsiniz hətta onlarla. Heç bir problem olası deyil. Amma ki, dişləri çox yonulmuş vəziyyətdə, əgər daha çox yonular istənilən vəziyyətdən, o zaman təbii ki, onlar ildə bir dəfə, 6 ay bir onlar düşürlər və fiksasiya ehtiyacı olur. Ona görə mən təbii ki, burada tərif olmasın, amma ki, hər bir işin öz texnologiyası var. Yəni, əgər düzgün profesionalcasına dişlər yonulubsa və fiksasiya dəqiqdirsə, texnik işi dəqiqdirsə, o vinillər heç zaman çıxmaq ehtimalı olmur. Fiksasiyası möhkəm olur. Deməli, bu bizdə dünən götürülən bir ölçüdə pasientdə biz vinil düzəldəcəyik və bugün artıq rəqəmsal, görürsünüz, rəqəmsal makap, make-up deyilən bir şey var, o hazırlanır. Bu deməli çənə dişləri, bu isə əng dişləri. Bu make-up-ı biz ağıza keçirərək pasientdə istədiyimiz, yəni pasient istədiyi və yaxud da biz bildiyimiz bir formanı ona göstərməkdə məqsəd odur ki, pasient gələcəkdə görülən vinilləri artıq ağızda görə bilsin. Hansı formada olacaq, uzunluğu, hər bir dişin forması.